Yarat Masir İnci Sənət Mərkəzində Həyat Deyəsən Gözəldir adlı yeni Azərbaycan filminin premierası keçirildi. Premierada Azərbaycanın ictimai siyasi xadimləri, mədəniyyət və incəsənətimizin tanınmış simaları iştirak edirdi. Nümayişdən öncə xalq artistləri Şəfiqə Məmmədova, Oktay Mirqasım və başqaları çıxış edərək kinorejissor, xalq artisti Vagif Mustafayevin yaradıcılığından söz açdılar. Yaradıcı heyətin təqdimatından sonra filmin nümayişi başlandı. Həyat Deyəsən Gözəldir. Xalq artisti, kinorejissor Vagif Mustafayevin yeni filmi belə adlanır. Film Dənizdən Dənizə adlı sərsəm şovinist erməni ideyasının meydana gəlməsi və onun başqa xalqlar və millətlər üçün hansı bəlalara gətirib çıxarmasından bəhs edir. Vətən müharibəsində Azərbaycanın qazandığı qələbə təkcə torpaqlarımızın işğaldan azad edilməsi ilə nəticələnmədi. Eyni zamanda bu ideologiyaya sarsıdıcı zərbə vurmuş oldu. Həyat Deyəsən Gözəldir filminin əsas personajı cəbhədə Azərbaycan bombasının partlamasından sonra sağlam düşünməyə başlayan erməni Vaçikdir. Vagif Mustafayev problemə məhz qarşı tərəfin prizmasından yanaşıb. Bomba partladı, sonra mən ayıldım. Bax, bu trajikomediya janrındadır bu film. Yəni, həm gülməlidir, həm elə birinci Fəryad da gülməlidir də bəzi hissələri. Düzdür yox, bəyən Məlik Dadaşov gülməli deyildi, gülməlidir. Sadəcə, birisi mən ciddi qavraya bilmirəm. Ermənilər danışanda nəsə, onlar əsasən deməli o böyük Ermənistan haqqında dənizdən dənizə qədər danışanda mən nəsə gülmək tutur məni, mən bilmirəm. Ona görə bax, bəlkə də mənim bax, bu hisslərim elə bu filmdədir. Söhbət ondan gedir ki, o millətin bəzi deməli o negativ qüvvələri bu yazıq milləti hara aparır, niyə aparır, bədbaxtçılığa doğru aparır. Bax, indi ermənilər başa düşməlidir, bu lazım idi, bu böyük Ermənistan, dənizdən dənizə qədər. Vagif Mustafayev hesab edir ki, şovinizm və sərsəm ideologiyalara sarkastik yanaşma dünya kinematografında sınanmış təcrübədir. İkinci dünya müharibəsi haqqında filmlər elə ondan gülməli filmlərdən başladı. Elə o ruslar da çəkirdilər o vaxtları, karikatura filmləri, Hitleri belə çəkirdilər, gülməli çəkirdilər, sonra elə Chaplin özü deməli böyük diktator filmi. Onu çox gözəlsiz yada saldınız. Elə o nümunədir bizim üçün. Bu bir, ikincisi. Tək ki film təsir eləsin. Birisi mənim məsələn hər şey yaxşılığa doğru filmim. O həm ermənilərə deməli yaxşı təsirat bağışladı, həm biz də burada. Nəyə görə? Çünki insanlar başlayır düşünməyə ki, ümumiyyətlə bu nə deməli uydurmalardır, böyük Ermənistan, o torpağı zəbt edeyim, bu torpağı zəbt edeyim. İnsan gərək öz torpağında yaşasın və orada bəhrələnsin. Və salam, heç vaxt heç kimin torpağına göz dikməsin. Mən ümumiyyətlə xoşbaxt bir Azərbaycanlıyam ki, bilirsiniz, bax bu müharibəni biz keçdik və mən qələbəni gördüm. Və mən bax bu qələbəni gördüm və o ruh məndə deməli, bilirsiniz, daxilimdə o ruh məni aparır irəli. Həyat Deyəsən Gözəldir bədii filminin təsvir həlli də maraqlı yanaşması ilə seçilir. Filmin quruluşçu operatoru Orxan Abbasov. Hər filmdə olduğu kimi bu vizyon rejissordan gəlir, yanaşma rejissordan gəlir və Vagif müəllimin çox belə qəti əslində və dəqiq qərarları var və biz də o istiqamətdə və mənim özümün necə deyim, təsvir yanaşmamı, estetik yanaşmamı birləşdirib bir belə bir kollaborasiya eləmə cəhdi var idi və mənə elə gəlir ki, uğurlu alınıb. Hər mənada asan olmayan bir layihə idi və hazırlıqlarında da, çəkiliş dövründə də bir xeyli belə deyək, sərgüzəşlərlə müşahidə olunurdu. Amma mənə gəlir ki, bu çətinliklər həm də filmin, necə deyim, gözəl bir filmin ərsəyə gəlməsini adətən gətirib çıxardır. Onun başında işindən əmin olan və usta müəllif olandı və Vagif müəllimdən də bu baş tutdu məncə. Qeyd edək ki, Vagif Mustafayev Həyat Deyəsən Gözəldir filminin rejissor həllinə görə 2022-ci ildə Bursa'da keçirilən 2-ci Dədə Qorqud Türk Dünyası Beynəlxalq Film Festivalında Türk Dünyasının ən yaxşı rejissoru mükafatına layiq görülüb.